Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Mən Quba rayonu Kədi Qışlaq kəndində yaşayıram. Mehrəliyev Mirvari Biniyyət qızı. Baxın, belə bir şəraitdə qalırım. Mənə kömək dəstəyinizi çox. Belə bir qoca anam var, xəstədir. Kritidir içində. Belə bir otaqda yaşayıram. Deyəm, belə xəstə arvaddır. Bu peçin tüstüsü, pası. Deyəm, belə bir şəraitdə bir otağın içində qalırım. Belə xəstədir, kredit alır, götürüb xəstəliyinə görə, onu bilə ver, pensiya alır, ancaq kreditinə. Pensiya alır, kredit, nə həkimə gedə bilir, nə iynəsini ala bilir. Bir dənə belə bir otağın içindədir, odunu bilə yoxdur ki, bir qucaq yaş odundur, odunu bilə yoxdur ki, bu qoca arvad durub gəzə bilmir, yorğan döşeydə yatır. Xəstədir, ayaqlarında problem var. Dövlət başçımıza İlham Əliyevdən, Rusiya prezidentimiz Mehribanxan, imkanlı analar, bacılar, bu qoca arvada kömək edin. Bu yararsız evin remont eləmək istəyir. De, qoca arvaddır, halı yoxdur ki. Bugün nə yemirsən, ana sən? Heç nə, nə yedir, nə var ki yedir? Heç nə yoxdur. Bir yağış yağanda deyir, buradan. Bütün evin içinə dolur. Yuxarılar bütün yararsızdır. Xahiş edirəm dövlətimizdən, imkanlı analardan, bacılardan bu anaya kəlmə gəlin.